Azərbaycanın sülh şərtlərindən yayınmağa çalışan Ermənistan hakimiyyəti diplomatik anlamda bir neçə istiqamətdə vəziyyəti gərginləşdirməyə çalışır. Birinci mühüm istiqamət Qarabağ və Laçın yoludur. Bütün beynəlxalq təəssübkeşlərini Laçın yolu üzərindən açıqlamalar verməyə məhkum edən İrəvan, Nikol Paşinyanın son açıqlamasında deyildiyi kimi 25 minlik qanunsuz erməni hərbi birləşmələrinin xilasına cəhd göstərir. Çünki Rusiya sülh məramları əsas missiyalarından uzaqlaşdıqca bu silahlı dəstələr Azərbaycan dövlətinin legitim hədəfi halına gəlir. Qarabağ ermənilərinin məskunlaşdıqları ərazilərdə məcburən həyata keçiriləcəyi hərbi əməliyyat isə hələ də qərb dairələrinə yalvaran separatçı törtöküntünün amnistiya şanslarının üstündən bir dəfəlik xətt çəkəcək. Hər kəs yaxşı bilir ki, bugün o bölgədə İstənilən əməliyyatı keçirmək üçün hər bir imkanımız var. Ona görə dırnaq arası parlament buraxılmalıdır. Özünü prezident adlandıran ünsür təslim olunmalıdır. Bütün dırnaq arası nazirlər öz vəzifələrini artıq kənara qoymalıdırlar. Dırnaq arası deputatlar və s. Ancaq o təqdirdə onlara güzəşt oluna bilər. Ancaq o təqdirdə hər hansı bir amnistiyadan söhbət gedə bilər. Müşahidələr göstərir ki, gələcək taleyindən narahat olan tək Arayik Arutyunyan deyil. Qısa müddətdə saxta qurumun saxta naziri postunu tutan Ruben Vardanyan da çox ağır vəziyyətdədir. Qərbdəki bəzi lobbistlər Vardanyanın Azərbaycanın əlinə keçməsini yol verilməz hesab edərək müxtəlif variantlara əl atırlar. Həmin variantlardan biri də məhz Laçın yolunun açılmasıdır. Əgər Vardanyan heç bir səlahiyyəti olmaya-olmaya, biz Azərbaycanla yalnız Bakı-Arsaxı tərəf kimi qəbul edəcəyi halda danışıqlara hazırıq bəyanatını verir və separatçı qüvvələrin liderinin təslim olması, saxta strukturların ləğvi şərtlərini qəbul etməyəcəklərini deyirsə, bu, onun öz qaranlıq gələcəyi barədə bədbinliyə qapıldığından xəbər verir. Ermənilərin hərbi təxribatı səbəbindən Laçın yolu ilə hərəkətin tam dayandırılması separatçı qüvvələri etnik ermənilərlə dialoqun baş tutmayacağı barədə əsassız informasiyalar yaymağa da sürükləyir. İkinci Qarabağ müharibəsindən keçən 2 il yarım ərzində Ermənistan onun havadarları və eyni zamanda ona dəstək verən ölkələr və qüvvələr bizim iradəmizi, qətiyyətimizi, gücümüzü əyani şəkildə görmüşdülər. Mən indi sadalamaq istəmirəm, bu 2 il yarım ərzində bir çox önəmli hadisələr baş vermişdir. Həm Azərbaycan-Ermənistan dövlət sərhədi istiqamətində, eyni zamanda Rusiyanın müvəqqəti qaydada yerləşdirilmiş sülh məramlı qüvvələrin nəzarətində olan bölgədə dəfələrlə biz göstərmişik ki, bu torpaqların sahibləri bizik və heç kimə imkan verə bilmərik ki, bizim ərazimizdə kimsə at oynatsın. Sülh prosesləri ətrafında vəziyyəti gərginləşdirməyin ikinci istiqaməti Qərb və Rusiya arasındakı ziddiyyətlərin Cənubi Qafqaz üzərindən ən pik həddə çatdırılmasıdır. Fikir verin, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov belə bir bəyanat verir. Stat, bugün Birləşmiş Ştatlar və Avropa İttifaqının gördüyü işlər tərəflərə razılaşmada kömək etmək deyil, Rusiyanın qanuni maraqlarını sıxışdırmaq və özünü bölgədə həlledici rol oynayan qüvvə kimi göstərmək arzusunun nəticəsidir. Statın sonu. Deməli, Kreml üçün hazırda əsas prinsip Cənubi Qafqazdakı maraqlarını hər nə yolla olur olsun qorumaqdan ibarətdir. Digər yandan, İrəvan Birləşmiş Ştatlarla zavod oyunu oynayaraq Razdəyəndə tikilən metallurgiya müəssisəsini qarant altına almağa çalışır. Zavodun binası üzərində Birləşmiş Ştatlar və Ermənistan bayraqlarının qaldırılacağı barədə bəyanat isə iki məqsəd daşıyır. 1. Rusiyaya olan narazılıqlara rəğmən onu yeni ağaya satmağa hazır olmaq. 2. Azərbaycanın ekoloji tələbləri qarşısında Bakını Vaşinqtonla üz-üzə qoymaq. Zavodun yerinin dəyişdirilməyəcəyinə dair verilən açıqlamalar isə hayların açıq qarşıdurma yaratmaq istəyinə şübhə yeri qoymur. Üçüncü istiqamət. Zəngəzurda bir neçə ölkənin konsulluğunun açılmasına nail olmaqdır. Erməni siyasi idarələri tezi ilə bölgədə Rusiyanın konsulluq açacağını anons edir. Əlbəttə, belə bir qərar verilərsə, bu, Moskvanın Azərbaycan üçün həssas olan məsələdə adekvat addım atmadığı anlamı daşıyacaq. İran kimi.
Bu halda Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Maria Zaxarovanın Türkiyənin Şuşada konsulluq açması ermənilər üçün həssas məsələdir deməsi Rusiyanın Azərbaycanın daxili işlərinə müdaxiləsi kimi dəyərləndirilə bilər. Rusiyanın daha bir müdaxiləsi Laçın yolunun tam açılması mövzusunda səylərini artıracağı ilə bağlıdır. Rəsmi Bakı isə Qarabağın ermənilərini, etnik ermənilərini Bakı-İrəvan ziddiyyətlərinin girovuna çevirmək niyyətində deyil. Bunun əksin edənlər isə üzrədir. Ermənistan və məhz Rusiya sülhməramlı kontingentinin nəzarət etdiyi Azərbaycan ərazilərində yaşayan, daha doğrusu sürünən separatçı əlaltılar. Separatçıları xilas etməyə çalışanlara səslənirik. Onların taleyini gah qərb, gah da Rusiyanın ayağına düşmək yox, Azərbaycan bayrağı altında təzim müəyyən edəcək. Bu, əvvəl-axır belə olacaq. Əks halda, dəmir yumruq yerindədir. Malik Həsənov, Rüfət Seyidov, Həftə.